أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين ولا سيما بقية الله في الأرضين. Alem-i İslam'da bir firqa tapılıp özünden sonra hamını kafir bileyi ve acı budi təqribi haram bileyi. Təqribi beyni məzahibi ki buzurgan din nə xədə onun üstəd zəhmət çəkiblər. Tənha firqə ki təqribi məzahibi haram bileyi vəhabiyyətdir. Vəhabiyyətdir küfrünlə iman arasında təqrib olmaz ki. Nəcislə təmiz arasında təqrib olmaz ki. Vəqti şiə əzdəm nəcisli İslamdan xaricdir. Mən nədür bundan təqrib eləyim? Gör nə qədər fikir xətərnaç fikirdir. Əllamı əsgəridir, 1342-yəm, Şəmsidə mən getdim, Məkkədə mən bərə çıxdım, danışqahı Məkkədə. Elə ki, mənim mənbərim qutardı, danışqahın rəisi çıxdı danışa, dedim, indi bu, qəşə deyəcək, nə qəşə danışdın, cəmaati vəhdətə dəvət elədiyin ümməti çıxdı. Danışdı, dedi, əslim sümmən ət-təhid. Sən müsəlman deyirsən, əvvəl müsəlman ol, sonra sənlə bizim itaadımız olsun, əlimizi qoyaq sənin əlüvə. Bu fikir bundan artıq Amerika nə istəyir, istişvar-ı zəhani nə istəyir? Bizim Peyğəmbərimiz ki, kələmi-i səva tapa bilək, özü ilə əhl-i kitab arasında Allah dəstur verək, Təalav elə kəlimətin səvain beynəna və beynəkum. Amma bunlar o kəlimi səvani heç kəsindən tapa bilməyilər. Nəcür olay Peyğəmbər bu kəlimi səvani tapay. Özü də Allahın dəsturu ilə. Amma sən tapa bilməyirsən. Yəni, İslamla Məsihi arasında bir vəc iştirak var. Ki o, la yədinunə dinəl haqq. Allah Quranda buyurur. Və la yədinunə dinəl haqq. Nəzir olay, bir vəc iştirakçı olay. Amma firəq-i İslami bir firqə için şiə adıyla şəhadətinin de tohidə qaildi, risalətə qaildi, maadə qaildi, Qur'anı bu Qur'andi. Amma bununla sənin arında bir kələmi səva olmay. Bunlarla neçə cürə danışmaq olar. Hər kəs istəyir bunların həqqində bir şey yaza təhqiq eləyə. Bunların lafı ölən yerləri neçə yerdir? Bunların bir ölən yerləri var, çox bətər. Bir ölən yerləri budur ki, məzahib-i ərbəədən bunlara bax. Əhl-i sünnətin 4 məzhəbi var. Bu 4 məzhəb içində nəmlə qədər söz var bunların əleyhinə. Bunlar da o 4 məzhəbi təkfir eləyib. Müfəssəl söz var ki, bunlar o 4 məzhəbi qəbul eləmir. Bətər qorxar. Vəhabiyə desin, sən məzahib-i ərbəədən döyürsün, az qalar dığlıya. Amma nə qədər söz, nə qədər söz. Həm fikirlərində var, həm kəlamlarında var, həm şəxsiyyətlərinin sözündə var, şeirlərində var. Bunlardan biri yığa bunları, nəmnə qalınıqda kitab olar, nəmnəcə zild kitab olar. Ki, məzahib-i ərbə bir söz deyib, bunu şir ki bilək. İmam Şafii bir söz deyib, bunu şir ki bilək. İmam Şafii gəçsəri şiirində deyib, mən əhl-i beytinə təbəssül eləyəm. Allaha tərəf. Hum iləllahi zəriəti. Sən bunu şir ki bilək, nəcis bilək. Da kim qalı, heç kəs qalmış. Bu biridir, məzahib-i ərbəədən bunlara baxasan. Bu biridir. İkimincisi, budur ki, gələsən, Əhl-i Beytin mozeyindən baxasan, yəni bunlar Əhl-i Beytinə o qədər ziddidir. Peyğəmbər ki, belə Əhl-i Beytin tapşırıb, Allah deyib, məvəddəti fil qurba, bunlar dahi bir sözlər deyiblər Əmir Əleyhisselamın əleyhinə, Həzrəti Zəhranın əleyhinə, İmam Hüseynin əleyhinə. Nə sözlər deyiblər? Şamısından baxanda bunların heç tərdid qalmayıb. Bunların çoxunun sözündə, onun nəsbində, yəni nasibi olmaqlığında. Bunların orada heç söz yoxdur. Çünki Əhl-i Beyti Allah məvəddəti fil qurba bizdən istəyir. Burada bətər vahabiyyə sürüşüb. Laf sürüşən yerlərini biri buradır. Əgər oradan istəyirsən, danışasan, bunların heç sözü yoxdur.
Alan da bunlar deyirler şiat qalib olsun dünyaya. Şiyanı biz diyeceğiz. Çiçe gayet gayet mesela hamısını öldürecek. Gayetse diyeceğiz yok. Siz qalib təqiyyəsiz. Diliz bir söz deyil, yüreğiz bir söz deyil. Evvel canım bu haramları sökün. Onların cenazesi sümücün bədənin nədir oradan çıxart. Ya çıxartasan sonra səni qəbul edəyək. Və Allah səni qəbul eləməyəcək bu ünvanı sünni. Deyəcək, sən cinə işəyəsən. Ya qazasan Hüseynin qəbrini sökəsən. Cenazəni çıxartasan sonra qəbul edəyək. İndi birdən cenazəni çəhdi çıxartdın. Cinə də deyəcək, səni sünnilliqə qəbul eləməyək. Vahabiliqə qəbul eləməyək. Sən gərək gələsən aşura günü cəşni tutasan, toy tırınca yola sarasan ki, yoxdur yol deyil, Yezid İmam seni öldürdü. Bak söz burada deyil. Bebele xırtdaya inzən səndə çiğni ola əhl-i beyti peygəmbərə, sən nəzür peygəmbərin adını dilvə gətirirsən, sabah peygəmbərin nəzür istəyirsən, üzünə baxasın sən. Bu da bunlarınla ölən yerlərinin biridir. Ölən yerlərinin biri bunların bir etiqadata mötəqid olublar, düzəldənməyirlər. Gəlib deyiblər filan şey şirçidir, şirçidir, şirçidir. Əsən Peyğəmbərin sirəsində, sünnətində, sözündə, Quranda, o xədə bunun əleyhinə dəlil var, iş qutarmayan, orada da olan ölən yerini bir yorad. Bir dənə laf ölən yerləri ki, biz onu intiqab eləmişik, o ibarətdir Peyğəmbərimizin sirəsindən. Peygamberimizin müdiriyeti ədiyanla, məzahibla nə cürümüş? Müxalifləri ilə nə cürümüş? Peygamberin sirəsi ilə biz baxaq, bunları bərrəsi eləyək. Allah-u Teala özü Quranda bizim Peygamberimizi bu unvanı mərcə ixtilaf mərif eləyib. Bizim Peygamberimizi deyibdir ki, and içib Allah, əgər bir ürəkdən Peygamber deyənə razı olmasa, onun heç də imanı yoxdur. Fəla və rəbbikə la yu'minunə hətta yuhakkimukə fīmə şəcərə beynəhum səmmə la yəcidu fī ənfusihim hərəcən mimmə qadayt və yusəllimu təslimə. Təslimi təslim gələk olalar. Peyğəmbər nədir? İxtilafı aparacaqsan Peyğəmbərin məsələnə. Bu Peyğəmbərin sözü, bu Peyğəmbərin sirəsi. İxtilafımızı aparaq çürək nə deyilər Peyğəmbərin? Allah-u Teala buyuruyor. Fəliyəhzər əlləzīnə yuxalifunə ən əmrih ən tüsibəhum fitnə o yusibəhum əzabun əlim. Allah bilir, Peygamberin sözünə baxmasan əzab əlim səni və fitnə dürüyəcək. Hamısından dadlısı budur. Allah bilir, Peygamber nə dedi? Denən gözüm üstə. Denən səmeynə və ətənə. Əgər bu cür deməyəsə. Allah bilir, innəmə kanə qovləl müminin izzə du'u iləllahi və rəsuləh liyəhkümə beynəhum. Vaxtı gələsən Peygamberin məhzərinə, Peygamber hökm eləyək qılafızda. Əni yəqulu, səminə və ətənə. Bir söz deyəcəksən, artıq söz yoxdur. Kimisi yoxdur. Peygamber nə deyir, deyəcəksən, səminə və ətənə. Dizi üstə ələşək Peygamberin sirəsinin bərabərində. Peygamber hər nədir, biz də deyək, səminə və ətənə. Dalısız zəqda Allah vəri və ulaiki humul müflihun. Müflih bulardılar, nicat tapan bulardılar. Və mən yutu illəhu və rəsuləh və yəxşə illəhu və yəttəqi. فَاُولَٰئِكَ هُمُ الْفَائِزُونَ Faz, istəyə bilinə cəd tapa, burada deyə Allaha itaət eləyə, Peyğəmbərə itaət eləyə, Allahın məqamından qorxa, təqvasül Allahın qabağında, bu, onlar faiz. Biz indi başlamışıq Peyğəmbərimizin sirəsi ilə bunları biləxərə öşməğə, bətər ölçüdür bu ölçü, çox bətər ölçüdür. Bunu ərz olsun məsələsə, 5-in parsabatda bəhs eləmişik, 5-in. İndi bir gün də burada məclisimiz bir saatdir. Bu bir saata indi neçəsin bəhs eləyə bilər? O ki var, Peyğəmbərin sirəsini mən çıxartmışım. Peyğəmbərin sirəsinə bunları bərrəs eləmişim. O ki, parsabatda bəhs eləmişik, unvanın deyəm. Əvvəlincisi budur ki, Peyğəmbərimiz niyyətxani eləməkdir. Həsən Vahabiyyətin işi niyyətxanidir. Sən cəmatın niyyətinə nə işin var? Vaxtı tərəf şahadət eyni dilinə gətirir. Sənin nə haqqın var deyəsən, yox, bunun ürəyi ayrı sözdür. Quranda ayəmiz var, Allah deyə niyyətxani eləmə. Get sidisinə qulaq as. Müfəssəl, biz orada, bəli, aşmışıq mətləbi. İkincisi budur ki, bizim Peyğəmbərimiz xanəvadi vahid-i cihani təşkil verib.
Yahudini de kardeş deyip, Mesihiye de kardeş deyip, ya aha tanuk deyip. Bunları müfessel bize aşmışuq. Allah-u Teala özü imzalayıp bu hanavadi vahidi zahanini olmakla. Bir hamı insanlar, bir ailediler, bir öcü de Allah'tır bu ailede. El-Halgu kulluhu.